Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin ve ala Muhammed. A'udhu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala eşrefil enbiya'i vel murselin. Seyyidina ve nebiyyina Ebil Qasim Muhammed ve alihi tayyibin tahirin ve la'natullahi ala a'daihim ecma'in. Peyğəmbərlərin məsumluq mövzusu əqidə bəhslərində müzakirə olunan ən mühüm mövzulardan biridir. Belə ki, bütün İslam alimləri, Əhl-i Beyt məzhəbinin alimləri olsun, istərsə Əhl-i Sünnə məzhəbinin alimləri olsun, hər iki məktəbin alimləri öz kitablarında bu mövzuya xüsusi yer vermişlər. Lakin bu o demək deyil ki, bu məktəbin alimləri peyğəmbərlərin məsumluğu isməti mövzusunda eyni fikirdə olmuşlar. Xeyr, əgər bir şəxs bu kitablara müraciət etsə, yəni hər iki məktəbin qələmə aldığı kəlam mövzusunda yazılmış kitablara müraciət etsə, görər ki, peyğəmbərlərin məsumluğu mövzusunda bu məktəbin alimləri fikir ayrılıqlarına sahibdirlər. Və həmçinin bunu da qeyd edək ki, bu mövzuda, yəni məsumluq mövzusunda peyğəmbərlərin məsumluğundan əlavə imamların məsumluğu da müzakirə olunur. Lakin Allah təbarəkə və təalanın sonsuz lütfü sayəsində silsiləvari şəkildə davam edəcək bu söhbətlərimizdə biz yalnız peyğəmbərlərin məsumluğundan danışacaq. Və peyğəmbərlər nəuzu billah günah eləyə bilər, peyğəmbərlər səhv eləyə bilər, xəta eləyə bilər kimi şübhələrə bu söhbətlərimizdə cavab verməyə çalışacaq. İlk əvvəl görək, məsumluq sözünün mənası nədir? Məsumluq sözü, sözün kökü ərəb sözüdür, ismət sözündəndir. Lüğət alimləri ismət sözünün mənaları haqqında mənalarını qeyd edərkən bir çox mənalar qeyd etmişlər və onlardan biz ikisini sizlərin nəzərinə çatdırırıq. Buyururlar ki, ismət sözünün bir mənası əl-məna, yəni saxlamaq, qadağan etmək, mani olmaq və buyururlar bir mənası da əl-iltica, yəni sığınmaq, sığınacaq axtarmaq, sığınacaq tapmaq kimi mənalar. Lakin bizi maraqlandıran ismət sözünün lüğəvi mənası yox, məsumluğun lüğəvi mənası yox, bu sözün istilahi mənasıdır. Görəsən, kəlam alimləri ismət haqqında nə deyiblər? Məsumluq nədir? İsmət nədir? Əhl-i Beyt məzhəbinin kəlam alimlərinin kitablarına müraciət etsək, görərik ki, ismət sözü haqqında bir çox təriflər verilib. Və bu təriflərin hamısını nəzərdən keçirsək və bunlardan nəticə olaraq ümumi bu nəticəyə gələrik ki, ismət məsum olan şəxs o şəxsdir ki, Allah Taala ona elə bir qüvvə verib ki, həmin qüvvənin vasitəsi ilə o böyük və kiçik günahlardan çəkinmiş olur, xəta və unutqanlıqlardan uzaq olur. Hətta elə bir şəxsdir ki, məsum günahı, istər böyük günah olsun, istər kiçik günah olsun, qəlbindən belə keçirtmir. Məsələn, şiyə alimlərindən olan Əllamə Müzəffər Əqaidul İmamiyyə kitabında ismət sözünün mənası haqqında bu cür qeyd edir. Buyurur, Əl-əsmə hiyyət tənəzzuh əniz-zünub vəl-məəsi səqairihə və kəbairihə və ənil-xətəi və nisyan. İsmət böyük və kiçik günahlardan, səhv və unutqanlıqlardan uzaq olmaq deməkdir. Və həmçinin buyurur ki, yəcibu ən yəkunə münəzzəhən hətta əmmə yunafil muruvvə.
كالتبذل بين الناس من أكل في الطريق أو زحك عال وكل عمل يستهجن فعله عند العرف العام. Allama Müzəffər buyurur, məsum olan şəxsə vacibdir ki, hətta mürüvvətlə ziddiyyətli olan işlərdən də uzaq olsun. Nədir bu işlər? Məsələn, küçədə yeriyərkən cəmaat arasında, yolun ortasında yemək yemək. Mürüvvətə zidd olan məsələlərdəndir. Ucadan gülmək, qəhqəhə çəkib gülmək. Mürüvvətə zidd olan məsələlərdəndir. Və bütün o əməllər ki, onları yerinə yetirmək cəmaat arasında pis qarşılanır. O işi görmək cəmaat arasında pis qarşılanır. Düzdür, bu işlər öz-özlüyündə günah deyil, öz-özlüyündə haram deyil. Lakin onu yerinə yetirən, bir şəxs o işi yerinə yetirərsə, qırağdan baxanlar, cəmaat buna pis baxar, pis qarşılayar. Gərək məsum olan şəxslər bu cür şeylərdən də uzaq olsun. Ki, Əllamə Müzəffər bu cür buyurur. Və həmçinin Qurani kərimə müraciət etsək, ki, görək, məsumluq haqqında, ismət sözünün mənası haqqında nə əldə eləyə bilərik, hansı bir ayəyə müraciət eləyə bilərik. Bu mövzuda, məsələn, belə bir ayəni misal çəkə bilərik ki, Allah təala buyurur, Əleyhə mələikətun qilazun şidadun la yəsunəlləhə ma əmərəhum və yəfəalunə ma yu'mərun. Cəhənnəmin başı üzərində mələklər durar ki, onlar çox güclüdürlər və çox qəddardırlar. Yəni, daş qəlbilidirlər. La yəsunəlləhə ma əmərəhum. Allahın əmrilədiklərinə heç vaxt asi olmazlar. Heç vaxt Allahın əmrindən çıxmazlar. Və yəfəalunə ma yu'mərun. Və həmişə Allahın əmr etdiklərini eləyərlər. Bəli, sözlərin ən gözəlini deyən və kəlamların ən gözəlini deyən Allah təbarək və teala məsumluğu bu cür izah edir. Məsumluq odur ki, bütün Allahın əmr etdiklərini eləsin, Allahın əmr etdiklərini hamısını yerinə yetirsin və heç vaxt Allahın əmrlərinə qarşı çıxmasın və Allahın əmr və qadağalarında heç vaxt səhv və xətası olmasın. Məsumluq budur. Və yeri gəlmişkən bunu da qeyd eləyək ki, bu ayə həmçinin bəzi şəxslərə cavabdır ki, buyururlar, biz əgər peyğəmbərləri məsum bilsək, ümumiyyətlə bir məxluğu məsum bilsək, bu onu ilahiləşdirmək deməkdir. Yəni, desək ki, peyğəmbərlər məsumdur, bu deməkdir ki, peyğəmbəri biz ilahiləşdiririk. Amma biz gərək peyğəmbərləri ilahiləşdirməyək, ilah birdir və o da Allahdır. Digərlərini məsum bilsək, onları ilahiləşdirmiş hesab etmiş olarıq. Bu ayə həmin şəxslərə cavabdır ki, bəs onda sual veririk. Allah Taala bu ayədə mələkləri ilahiləşdirir. Allah Taala bu ayədə mələklərin məsum olduğunu buyurur. Bütün əmrləri yerinə yetirirlər və Allahın əmrlərində heç bir üsyana, heç bir günaha yol vermirlər. Heç bir itayətsizliyə yol vermirlər. Bu elə məsumdur. Məsumluq budur. Və əgər desək ki, bir məxluqu məsum bilmək, onu ilahiləşdirmək deməkdir, onda gərək deyək ki, Allah Taala bu ayədə mələkləri ilahiləşdirir. Bəs buradan da məlum olur ki, həmin şəxslərin o cür dediyi sözlər puç və mənasız sözlərdir. Gərək həmin şəxslər bu ayəyə bir də nəzər eləsinlər, diqqət eləsinlər. Bəli, məsumluq mövzusunda müzakirə olunan iki mühüm məsələni bu günləri sizin diqqətinizə çatdırmaq istəyirik. O məsələlər bunlardır. Birincisi, məsumluğun qaynağı, yəni məsumluq nədən qaynaqlanır? Bu bir. İkincisi budur ki, məsumluq görəsən iqtisabi bir məsələdir, yoxsa Allah Taala tərəfindən bəxş edilmiş bir şeydir. İqtisabi, yəni məsumluq görəsən, həmin şəxsin əməlləri sayəsində qazanır o isməti, o məsumluğu, yoxsa elə Allah Taala əvvəldən ona o isməti, məsumluğu bəxş eləyir. Bu iki mühüm məsələni inşallah
sizlərin nəzərinə çatdıracaq, izah eləyəcək. Birincisi, məsumluğun qaynağı. Məsumluq nədən qaynaqlanır? Bəli, kəlam alimlərimiz buyururlar ki, məsumluq, ismət bir qüvvədir ki, həmin qüvvənin vasitəsi ilə məsum olan şəxs böyük və kiçik günahlardan çəkinir, xəta və unutqanlıqlardan da uzaq olur. Bəs bunun qaynağı nədir? Hardan qaynaqlanır bu məsumluq? Bu barədə kəlam alimləri bu fikirləri qeyd edirlər. Buyururlar ki, birincisi, məsum olan şəxs təqvanın ən ali mərtəbəsindədir. Allah Taala ona təqvanın ən ali mərtəbəsini bəxş edib. Və təqvanın ən ali mərtəbəsində olmaqdan qaynaqlanır ki, məsum olan şəxs heç bir günah eləmir, nə böyük, nə kiçik, səhv və xətalardan da uzaqdır. Bu bir. İkinci, buyururlar, ikinci nəzəriyyə bu barədə budur ki, məsumluq məsum olan şəxsin günahlara və günahlar müqabilində veriləcək əzablara qəti elminin olmasından irəli gəlir. Bunu bir qədər izah eləyək. Bu qəti elminin olmağı nə deməkdir? Məsələn, bir misal vuraq. Deyək ki, bir şəxs bilir ki, hasarın o tərəfində yırtıcı bir heyvan var. Və bu şəxs dəqiq bunu bilir. Qəti elmi var buna. Əgər hasarın o tərəfinə keçərsə, dəqiq bilir ki, həmin yırtıcı heyvan onu parçalayacaq. Və bu şəxs heç vaxt o tərəfə keçməz. Buna qəti elmi var. Və bu qəti elminin olması onun qarşısını alır ki, hasarı o tərəfə keçsin. Çünki dəqiq bilir ki, hasarı o tərəfə keçsə, yırtıcı heyvan orada onu parçalayacaq. Burada da məsum günahların müqabilində veriləcək əzabları qəti olaraq bilir. Necə ki, həmin şəxs qəti olaraq bilir ki, hasarın o tərəfində yırtıcı bir heyvan var və yaxud belə deyək, məsələn, qəfəsin içərisində görür ki, yırtıcı bir heyvan var və ora heç vaxt daxil olmaz, daxil olsa heyvan onu parçalayar. Eləcə də məsum sanki günahın müqabilində veriləcək əzabı o cür görür və həmin əzabın olacağını dəqiq qəti surətdə bilir. Ona görə də həmin elmi, həmin biliyi onu o günahları etməkdən çəkindirir, o günahları eləməkdən saxlayır. Burada bir məsələni qeyd etmək yerinə düşərdi ki, bəziləri peyğəmbərlərin günah etməsi, peyğəmbərlərin səhv və xəta etməsini söyləyərək bu ayəni misal gətirirlər ki, Allah Taala Həzrəti Peyğəmbərə, Əziz İslam Peyğəmbərinə buyurur ki, ya Peyğəmbər, qul, innama ənə bəşərun mislukum, mən yalnız sizin kimi bir bəşərəm. Bu ayəni deyirlər və deyirlər, bəli, Peyğəmbər deyir ki, mən sizin kimi bir bəşərəm, yəni mən sizin kimi xəta da eləyə bilərəm, səhv də eləyə bilərəm, unutqanlıq da eləyə bilərəm, böyük və kiçik günahları da sizin kimi eləyə bilərəm, mən də sizin kimi bir insanım. Lakin bu şəxslər ayənin bir hissəsini deyərək, digər hissəsindən insanların nəzərini yayındırırlar. Bu şəxslər o şəxslərə bənziyirlər ki, məsələn, təsəvvür edin ki, sizə bir nəfər yaxınlaşıb deyir ki, Allah Taala Quran-ı Kərimdə buyurur, namaza yaxın durmayın. Qılmayın namazı. La təqrəbus səla. Namaza yaxın durmayın. Lakin ikinci tərəfini qeyd eləmir. Və əntum sukara. Məst olduğunuz halda. Bəli, Allah Taala buyurur, namaza yaxın durmayın. Amma hansı halda namaza yaxın durmayın? Məst olduğunuz halda namaza yaxın durmayın. Sanki bu şəxslər ayənin bir hissəsini deyirlər, bir hissəsindən isə insanların nəzərini yayındırırlar ki, öz batil məqsədlərinə, hədəflərinə çatmaq üçün. Burada da, qul innəmə ənə bəşərun mislukum, de, mən yalnız sizin kimi bir bəşərəm, amma fərqim var sizdən, fərqim də budur, yuha iləyyə, mənə vəhy olunur. Peyğəmbər buyurur, mənə vəhy olunur. Bu mənə vəhy olunma sizlə mənim fərqimdir. Bəli, mən də sizin kimi bir bəşərəm. Mən də yemək yeyirəm, mən də içirəm, mən də
Yatıram, danışıram, deyirəm, gülürəm. Bu məsələlərdən mən də sizin kimi bir bəşərəm. Lakin mənim sizdən bir fərqim var. O fərqim də budur ki, mənə vəhy olunur. Qeyb aləminin qapıları mənim üzümə açıqdır. Və həmin vəhidən, həmin qeybdən Allah Taala ona elm bəxş eləyir. O elm ki, həmin elmin vasitəsi ilə peyğəmbər və peyğəmbərlər günahın nəticəsini, günahın müqabilində veriləcək əzabları dəqiq bilir. Və bu dəqiq bilməyi onu günahlardan çəkindirir. Məsələn, Allah Taala Qurani Kərimdə buyurur: "Və anzalallahu əleykə və anzalallahu əleykəl kitabə vəl hikmə və alləməkə mə ləm təkun təaləm." Allah sənə kitab nazil etdi və hikməti nazil etdi və sənə bilmədiyin şeyləri öyrətdi. Nədir bu bilmədiyi şeylər peyğəmbərin? O bilmədiyi şeyləri biz bilirikmi? Xeyr, biz bilmirik və bilmədiyimizə görə günah edirik. Amma peyğəmbər onları bilir. Peyğəmbər və bütün peyğəmbərlər günahın müqabilində veriləcək əzablara qəti elmləri var və bu elmlər onları günah etməkdən çəkindirir. Burada bu cür irad edə bilərlər ki, deyə bilərlər, bəli, biz qəbul eləyirik. Bu elm veriləndən sonra peyğəmbər məsumdur, günah eləmir. Amma bu, peyğəmbərə peyğəmbərlik verildikdən sonradır. Peyğəmbərə peyğəmbərlik verilməmiş, o günah eləyə bilər. Böyük günah da eləyə bilər, kiçik günah da eləyə bilər, çünki bu elmi yoxdur. Günahlar müqabilində veriləcək əzablara qəti elmi yoxdur. Bu cür irada cavabımız budur ki, Allah Taala Qurani Kərimdə buyurur, necə ki, xanım Məryəm, Həzrəti İsa, ələ nəbiyyinə və alihi və əleyhissəlamı dünyaya gətirəndə gəlir cəmatın qarşısına və orada insanlar xanım Məryəmə tənə edirlər. Xanım Məryəm sələmullahu əleyha işarə edir ki, uşaqla danışın, mənlə danışmayın. Onlar təəccüb edirlər ki, beşikdəki uşaq bizdən nəsə deyə bilər. Amma bu zaman o beşikdəki körpə danışır. Buyurur, İnni abdullah atanil kitabə və cəaləni nəbiyyən. Mən Allahın quluyam, mənə kitab verilib. Hələ Həzrəti İsa beşikdə daha körpədir. Buyurur, mənə kitab verib Allah. Və Allah məni peyğəmbər qərar verib. Hələ körpədir, beşikdədir, amma Allah məni peyğəmbər qərar verib. Deməli, peyğəmbərə peyğəmbərlik və peyğəmbərə kitab o elə dünyaya gələn gündən verilir. Və buradakı Allah Taala buyurur, وَاَنْزَلَ عَلَيْكَ الْكِتَابِ اَنْزَلَ اللّٰهُ عَلَيْكَ الْكِتَابِ وَالْحِكْمَةِ وَعَلَّمَكَ مَا لَمْ تَكُنْ تَعْلَمْ Allah sənə kitab nazil elədi, sənə hikmət verdi və sənin bilmədiklərini sənə öyrətdi. Bu elə anadan olduğu günə aiddir. Peyğəmbərlikdən əvvəldə buna aiddir. Və bu ayə sübut eləyir ki, elə peyğəmbərlər dünyaya gələn gündən məsumdurlar. Dünyaya gələn gündən bu elmləri var onlarda. Dünyaya gələn gündən peyğəmbərdirlər. Dünyaya gələn gündən günahlar müqabilində veriləcək əzabları dəqiq bilirlər. Əziz İslam peyğəmbəri ki, bütün peyğəmbərlərin və bütün məxluqatın ən şərəflisidir, Həzrəti İsa əleyhissalamda bu üstünlük varsa, Əziz İslam peyğəmbərində də bu üstünlük olmalıdır. Və bu da dəlalət edir ki, bəli, bütün peyğəmbərlər dünyaya gələndən peyğəmbərdir və dünyaya gələndən həmin günahların müqabilində veriləcək əzablara dəqiq elmləri var və buna görə də onlar məsumdurlar. Bəli, həmin şəxslər ki, bu iradı gətirirlər, bu ayələrə də diqqət eləsələr, yaxşı olar. Dedik ki, bəli, ikinci nəzər budur ki, məsum olan şəxsin günahların müqabilində veriləcək əzablara dəqiq elmi var, qəti elmi var və bu qəti elminlə o günahlardan çəkinir. Üçüncü nəzər budur ki, məsum olan şəxs Allaha mərifəti var.
Allahı dərk edir, Allaha sonsuz eşq bəsləyir. Və bu Allaha mərifət kəsb etməsi, Allaha mərifətinin olması, Allahı dərk etməsi səbəb olur ki, günahlardan çəkinsin, səhv və xətalardan qorunsun. Necə ki, məsələn, Həzrəti Əmir Əl-Müminin Ali aleyhissalatu vesselam buyurur: "Ma abadtuk khuffan min narik ve la tam'an fi cennetik. İnma vecettuk ehlen lil ibade." Ey Allah'ım, mən sənə sənin cəhənnəmindən qorxduğuna görə ibadət eləmirəm. Mən sənə sənin cənnətini istədiyimə görə ibadət eləmirəm. Mən yalnız sənə ona görə ibadət edirəm ki, səni ibadətə layiq görmüşəm. Bəli, bu söz, bu kəlam yalnız Allahı dərk edən şəxsə məxsusdur. Bu sözü yalnız Allahı dərk edən şəxs, Allaha mərifəti olan şəxs deyə bilər. Və bu söz məsuma məxsus olan bir sözdür. Məsum Allahı dərk edir, Allaha mərifəti var və ona görə də günahlardan çəkinir. Düzdür, kəlam alimləri bu üç nəzəri ayrı-ayrılıqda qeyd ediblər. Amma Ayətullah Cəfər Subhani buyurur ki, bu üç nəzər heç biri bir-birindən ziddiyyət təşkil etmir. Yəni, hər üç nəzəri də qəbul etmək mümkündür. Deyə bilərik, məsum ona görə məsumdur ki, Allah Taala ona təqvanın ən ali mərtəbəsini bəxş edib və ona günahların müqabilində veriləcək əzablara, əzablar haqqında qəti bir elm bəxş edib ki, məsumlar o əzabları qəti elmləri vasitəsilə bilirlər. Və həmçinin məsum olan şəxslər Allaha mərifətləri var və ona görə də günahlardan çəkinirlər, səhv və xətalardan uzaq olurlar. Bu, bugün ki dedik, məsumluq mövzusunda iki mühüm məsələni qeyd edəcəyik, bunlardan birincisi idi. İkincisi, ikinci məsələ budur ki, görəsən məsumluq iqtisabi bir məsələdir, yəni məsum olan şəxs öz əməlləri sayəsində bu məqamı qazanır, yoxsa bu Allah Taala tərəfindən bəxş edilmiş bir şeydir. Kəlam alimlərinin ismət haqqında olan sözlərinə diqqət eləsək, görərik ki, məsumluq iqtisabi məsələ deyil. Məsumluq Allah Taala tərəfindən bəxş edilmiş bir şeydir. Lakin burada bir irad irəli sürülə bilər ki, bizə də həmin iradın cavabını vermək vacib olar. Həmin irad budur. Əgər ki deyirik, məsumluq iqtisabi deyil, Allah Taala tərəfindən bəxş edilmiş bir şeydir, onda belə çıxır ki, məsum şəxsin günah etməyə qüdrəti yoxdur. Yəni, məsələn, deyirsiniz ki, ismət, məsumluq elə bir qüvvədir ki, məsum olan şəxsi günahlardan qoruyur, saxlayır. Və Allah da bəxş eləyib bunu həmin şəxsə. Bu şəxsin özü onu qazanmayıb. Məsumun özü onu qazanmayıb. Allah ona bəxş eləyibdir, iqtisabi deyil. Allah bəxş eləyibdir həmin isməti ona, həmin qüvvəni ona. Bir halda ki, bu qüvvə var və bu qüvvəni Allah ona bəxş eləyib və bu qüvvə onu günahlardan saxlayır, deməli, nə qədər ki, bu qüvvə həmin şəxsdə var, həmin şəxsin günah etmə qüdrəti yoxdur. Əgər məsumun günah etmə qüdrəti yoxdursa, niyə onu günahlardan çəkindiyinə görə biz üstün bilirik digərlərindən? Niyə üstün bilək? Axı, bunun qüdrəti yoxdur günah eləməyə. Bir kəsin ki, günah eləməyə qüdrəti yoxdur, günahdan çəkindiyinə görə ona biz üstünlük verməyimiz düzgün deyil. Bu cür bir irad eləsələr, cavabımız bu cür olar. Müqəddimə olaraq ki, cavaba müqəddim olaraq iki məsələni diqqətinizə çatdıraq, o da budur. Məsumluq iki cür olur. Nisbi məsumluq var və mütləq məsumluq var. Mütləq məsumluq budur ki, bütün günahlardan, kiçik və böyük günahlardan çəkinmək, səhv və xətalardan uzaq olmaq. Ki, biz elə bu məsumluqdan danışırıq. Bu, mütləq məsumluqdur. Və bunun müqabilində bir dənə nisbi məsumluq da var. Nisbi məsumluq
Allah'ın seçdiyi məxsusi insanlarda olmur. Nisbi məsumluq bizlərdə də ola bilər. Və necə ki, var. Məsələn, biz dəqiq bilirik ki, əlimizi elektrik cərəyanına vursaq, elektrik cərəyanı bizi öldürər. Buna dəqiq elmimiz var. Yaxud savadlı bir həkim yoluxucu və öldürücü olan bir xəstəliyi xüsusiyyətlərini dəqiq bilir və həmin xəstəliyə yoluxmuş şəxsdən həmişə ehtiyat edir, çəkinir. Məsələn, onun qabında heç vaxt yemək yemir. Niyə? Çünki bilir ki, onun qabında yemək yiyərsə, həmin həkim də o xəstəliyə tutulacaq. Bəli, burada biz ki, əlimizi elektrik cərəyanına vurmuruq ki, o bizi öldürər və savadlı həkim ki, yoluxucu xəstəlikdən özünü qoruyur. Bu məsələlərdə biz nisbi olaraq məsumuq. Yəni, heç vaxt əlimizi elektrik cərəyanına vurmarıq, çünki bilirik ki, o bizi öldürəcək. Və hətta buna qarşı heç istək də olmaz ağlımızda, qəlbimizdən bu istək belə keçməz. Və yaxud həmin savadlı həkim heç vaxt o xəstəliyə yoluxmuş xəstənin qabından yemək yeməz. Bu məsələdə həmin həkim və biz nisbi olaraq məsumuq. İndi sual veririk. Biz ki, burada məsumuq, bunu heç vaxt eləməriyik, heç qəlbimizdən belə bu işi yerinə yetirmək keçməz. İndi belə, bu o deməkdirmi ki, bizim həmin işi görməyə qüdrətimiz yoxdur. Mən bilirəm, əlimi elektrik cərəyanına vursam, elektrik cərəyanı məni öldürər. Və heç vaxt əlimi vurmuram, burada nisbi olaraq məsumam. Məhz bu məsələdə məsumam. Amma əlimi ora vurmaq, əlimi ora vurmağa mənim qüdrətim var ya yox, əlbəttə ki, var. Kimsə desə, qüdrətin yoxdur, bu gülünc bir irad olar. Və yaxud həmin həkim, deyə bilərikmi ki, o həkimin qüdrəti yoxdur ki, getsin həmin yoluxucu xəstəliyi olan şəxsin qabından çörək yiysin. Bunu deyə bilərik? Xeyr, deyə bilmərik. Bunu heç kimi deyə elə bilməz. Əlbəttə ki, həmin həkimin qüdrəti var. Qüdrəti var, lakin ondan çəkinir. Mütləq məsumluq da belədir. Məsum olan şəxslər də belədir. Qüdrətləri var o günahı eləməyə. Amma həmin ki, o günahın müqabilində olan əzabları bilir, Allaha mərifəti var və təqvanın ən ali mərtəbəsindədir və bu şeylərə görə ondan çəkinir. Dəqiq bilir ki, bu günahın fəsadları nədir, dəqiq bilir ki, bu günahın müqabilində nə əzablar olacaq, bunları dəqiq bilir və ondan çəkinir. Lakin bu o demək deyil ki, həmin məsum olan şəxs gedib o günahı eləyə bilməz. O günaha qüdrəti yoxdur. Əlbəttə var qüdrəti, lakin onu eləmir, yerinə yetirmir. Bəli, bu, bugünkü söhbətimizdə məsumluq mövzusunda müzakirə olunan iki mühüm məsələ idi və son olaraq bunu deyək ki, İslam dininin qəti dəlillər əsasında irəli sürdüyü fikir bundan ibarətdir ki, bütün peyğəmbərlər mütləq olaraq məsumdurlar. Bütün peyğəmbərlər böyük və kiçik günahlardan uzaqdırlar. Bütün peyğəmbərlərə unutqanlıq və xəta eləmək yad bir şeydir və bütün peyğəmbərlər bu mənada, yəni bu mütləq mənada məsumdurlar. Lakin bunların dəlilləri nədir? Hansı dəlillərə əsasən bunu deyirik? Və İslam alimləri arasında peyğəmbərlərin məsumluğu haqqında hansı fikir ayrılıqları mövcuddur? Bu haqqında gələcək söhbətlərimizdə inşallah bəhs eləyəcəyik. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.